Ötən gecə ucarda elektrovuz relsdən çıxan zaman xəsarət alan olmayıb. Qəzaya uğramış lokomotivi dəmir yolunun qəza briqadası yoldan çıxarsa da, dəmir yolu ilə ölkənin qərb istiqamətindən Bakıya gələn qatarların hərəkət qrafikində gecikmələr yaranıb. Saat 02:27 radələrində böyük kəsikdən Bakıya gələn 665 nömrəli sərnişin qatarı Müsüslü stansiyasının keçərkən elektrovuz reisdən düşüb, bununla bağlı komissiya yaradılıb, dəmir yolunun komissiyası yaradılıb, həmin yerə baxış keçirirlər və səbəb yəqin ki, birazdan məlum olacaq. Yəni, bu hadisədə heç bir xəsarət alan yoxdur. Lokomotivin qaldırılması üçün də dəmir yolunun bərpa qatarının texnikasından istifadə olunub. Hazırda problemin aradan qaldırılması istiqamətində ərazidə işlər aparılır. Gecə saatlarında baş vermiş hadisənin nəticələri aradan qaldırılır. Qatarların hərəkətinin gediş-gəlişi üçün yol tamamilə açıqdır. Reyslərin bərkidilməsi istiqamətində son tamamlama işləri görülür.